Bəli, 30 illik Naxçıvanda xanlıq edən Vasif Talıbov bütün pridelləri, bütün cizgiləri aşıbdır. Necə aşıb? Bəyənin və paylaşın, MAR TV-yə abunə olun. Siz burada ancaq və ancaq gerçəkləri işləyəcəksiniz. Demək, Naxçıvanda 7 süpürgəsi iş rejimindən şikayətçi olaraq gediblər Vasif xanın qəbuluna. Cavab isə belə olub. 15 sutka həbs cəzası inzibati qaydada. Bəli, iş rejimindən şikayətçi olan 7 süpürgəsinin hərəsinə 15 sutka iş verdir Vasif Talıbov şərəfsiz. Bu o deməkdir ki, Vasif Talıbov ölkə başçısı İlham Əliyevi heç qozuna da almır. Çox üzr istəyirəm bu ifadəmə görə, amma gerçəklikdə bu belədir. Çünki İlham Əliyev gecə gündüz çıxır, mətbuatda deyir ki, ayağı sürüşkən məmurlardan, korrupsiyonerlərdən mənə siqnal verir. Və neçə aydır ki, sosial şəbəkələr dağılır ki, ay aman, qoymayın Vasif Talıbovun general oğlu Rıza Talıbov, digər oğlu Seymur Londonu özəlləşdiriblər, orada özlərinə dəyəri milyonlarla funksterling olan mülklər alıblar. Dubai'da dəyəri 30 milyon dollar olan otelləri, restoranları, Türkiyədə obyektləri, Azərbaycanı, Naxçıvanı belə özəlləşdiriblər. Amma İlham Əliyev bu quldur ailəyə qarşı, Talıbovlara qarşı bir çarə qılmır. Amma nə baş verir? Onların yanına gedib iş rejimindən şikayətçi olan 7 süpürgəsiyə Naxçıvan xanı 15 sutka verir. Bəyənin və paylaşın əzizlərim, nə qədər ki xalq olaraq birlikdə haqqımızı tələb etməyəcəyi, bax bu günlərə qalacaq. Naxçıvan xanına isə deyirəm, sonuna az qalıbdır. İlham Əliyev də gedəcək, sən də gedəcəksən. Sizlər hamınız şərəfsizsiniz.